sözünü deme. Azərbaycanın milli qəhrəmanı şəhid Namiq Abdullayevin xatirəsi onun adını daşıyan Ağcabədi rayonunun Axşar kənd tam orta məktəbində anılıb. Şəhidin ailə üzvlərinin, döyüş yoldaşlarının, ən sayılı hərbi hissənin əsgər və zabitlərinin, Qarabağ müharibəsi veteranlarının, rayon ictimaiyyətinin nümayəndələrinin iştirak etdiyi tədbir Respublikamızın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsinin yad edilməsi ilə başlayıb. Tədbir iştirakçıları milli qəhrəmanın büstü önünə tərqə rəmlər düzüblər. Anın mərasimində çıxış edənlər Namiq Abdullayevin mənalı həyat və qəhrəmanlıqla dolu döyüş yolundan danışıblar. Məlumat edilib ki, Abdullayev Namiq Vahidoğlu 1974-cü ildə Ağcabədi rayonunun Axşar kəndində anadan olub. 1992-ci ilin dekabrında cəbhəyə yollanaraq vətənimizin müdafiəsində iştirak edib. 1993-cü il fevralın 9-unda Xocavənd rayonu istiqamətinə gedən döyüşlərdə ermənilərin hərbi texnikasını və xeyli canlı qüvvəsini məhv edərək qəhrəmancasına həlak olub. 1994-cü il Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Vaxt ilə təhsil aldığı Afşar kənd orta məktəbi hazırda qəhrəmanın adını daşıyır. Mərasimdə çıxış edənlər Qarabağ müharibəsi veteranlarının və şəhid ailələrinə göstərilən diqqət və qayğıdan danışıb, gənclərin vətənpərvərlik ruhunun yüksəldilməsində tədbirin əhəmiyyətini yüksək qiymətləndiriblər. Tədbirdə məktəblərin ifasında kompozisiya nümayiş etdirilib. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağcabədi.